Salam, hər vaxtınız xeyir olsun. Dadlı mətbəximdə hər birinizi xoş gördük. Bu gün sizlərə fərqli içlişli, çox dadlı, pambıq kimi şəkəllər hazırladım. İndi keçək hazırlama qaydasına. Bizə 2 ədəd yumurta lazımdır. Yumurtanın birinin sarısını qoyuruq kənara, bir ədəd yumurtanı bütöv, birinin ağını qaba əlavə etdik. Üzərinə 1 çay qaşığı duz, 1 çay qaşığı şəkər tozu, 1 çay qaşığı maya əlavə etdik. Üzərinə isə 250 millil ilox süd əlavə edib qarışdırırıq. Ardından isə 125 qram duru yağ əlavə etdim. Alınan kütlənin üzərinə 1 kq öncədən əldədiyim unu hissə-hissə əlavə edib xəmir yoğurdum. Xəmirimiz artıq hazırdır. Gördüyünüz kimi yumşaq hamar xəmirimiz alındı. Xəmirin üzərini bağlayaraq isti yerdə mayalanmasını gözləyirik. Xəmirimiz mayalanıb hazır oluna qədər biz də içliyi hazırlayaq. İçlik üçün bizə təxminən 20 ədəd təzə yaşıl soğan lazımdır. Soğanları öncə doğrayırıq. 5 ədəd soyutma yumurtadan istifadə etdim. Soğanları başqa bir qaba alıb ardınca yumurtanı hazırlayırıq. İstədiyiniz böyüklükdə hazırlaya bilərsiniz. İçlikdə mən zövqə görə qara istiot və duzdan istifadə etdim. Siz istədiyiniz müxtəlif ədviyyatlardan da əlavə edib dadlandıra bilərsiniz. Mənim üçün qara istiot və duz yetərli oldu. İçliyi yaxşı qarışdırıb qoyuruq bir kənara. Xəmirimiz artıq mayalanıb hazırdır. Xəmirin ə, havasını bir qədər alırıqça xəmirdən maya qoxusu gəlməsin. Masa Masanın üzərinə xəmiri alaraq əlimizlə forma verib kiçik kündələr halına salırıq. Mən bütün kündələri gözəyəri hazırladım. Əlimizə bir qədər yağ vuraraq cündələri bu formada hazırlayıb bütün cündələrdən artıq olan hissələrini alırıq. Gördüyünüz kimi mən bu formada hazırlayıram. Əlimdə yuvarlayıb barmaqların arasından keçirdərək bacardığım qədər eyni boyda bütün cündələri hazırladım. Gördünüz ki, artıq hazırdı kündələrimiz. Üzərini bağlayıb ə, təxminən 10-15 dəqiqə mayalanmasını gözlədik. İndi çöklərimizi hazırlamağa başlayırıq. Masaya qalan hissədən açmağa başlayırıq. Təxminən ovucumuz böyklüyündə ə, kündələri hazırladıq. Öncedən hazırlamış olduğumuz içlikdə mən 2 çay qaşığı təxminən 1 xörək qaşığı içliyə əlavə edərək bu formada çöklələri hazırlayıram. Gördüyünüz kimi öncə kənar hissəyə içlikdən qoyaraq hazırladıq. Tez başa gəlir. İlk dəfə hazırlamağıma baxmayaraq həqiqətən çox dadlı oldu. Hər kəs tərəfindən çox sevindi. İnanıram ki, sizlər də hazırlasanız dadına heyran qalacaqsınız. Bütün köçəklərimizi bu formada hazırlayırıq. Bütün çökləri hazırladıqdan sonra soba tavasına yığıram. Bir ədəd yumurta sarısını saxlamışdıq, üzərinə bir xörək qaşığı süd əlavə edib yaxşı qarışdırıb fırça vasitəsilə bütün çöklərin üzərinə çəkirəm. Sobanı öncədən isidirik, 200 dərəcə temperaturda üzəri və altı hissəsi yaxşı qızana qədər bişiririk. Bütün fəçələri hazırladıqdan sonra çəngəl vasitəsilə üzərinə naqışlar vururuq. Üzərinə qara çörəyə yotub və ikinci dən istifadə etdim. 1 mililitə 16 ədəd çökmiz alındı. Bütün çökləri hazırlayaraq bişiririk. Gördüyünüz kimi sobadan çıxdı. Ətirli, dadlı, pambıq kimi yumşaq çöklərimiz alındı. Görünüşdə çox möhtəşəmdir. Dadı da həmçinin sizlər də hazırlayaraq şirin-şirin ailənizdə, evladlarınızla bircə nuş edə bilərsiniz. Gördüyünüz kimi çox gözəl rəngdə qızarıb. İndi də kəsərək içərisinin necə gözəl olduğunu sizlerle bircə öyrənək. Mən də qeyd etdiyim kimi ilk dəfədir bişirdim. Dadı həqiqətən çox-çox dadlıdır. İçərisində bu formada sizlər də hazırlayın, şirin-şirin nuş edin. Dəyərliz izləyicilərim, bu günlük bu qədər. Kanalımıza abunə olmağı, videolarımıza sonadək baxmağı, dostlarınızla bölüşməyi, öz fikirlərinizi Bizlərə rəy bölməsində yazmağı unutmayın. Gələn videolarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Görüşərik, hələlik.